gəldikdən, sağ-salama, toyunu görək. Allah canın sağlığı versin sənə, uzun ömür. Sağ ol, yavrum. Sağ ol. Sağ ol. Yürgün istəyir bir dənə deyil. Ürəyimə keçəni bu vodkadan zaddan. Qərardan zaddan. Qərardan deyirsən, bütün vodka içirsən. Amma öyrəm deyirəm. Neyini oturmuşu gözümün üçün burada. Bir adamı toplaşmayı. Başla. Ey taze cavanlar, mey alanlar, mey aludu olanlar, meyhanede sarhoş dolananlar. Eşidin taze kararı, bu güzel kanuni bari, tutun elde bu şuari. Emri var rehberimizden, o adaletli büyük serverimizden, okuyun defterimizden. Aleyhim meyhaneye nifret, peymaneye nifret, deli divaneye nifret, mey olan haneye nifret. Sağı saxla, meyxaneni bağla. Sındır daxı cami, ayıq olsun gərəkami. Ayıqlıq insanı ali nesib eylər, onu əhlü ədəb eylər. Bunu qanun bala bizdən tələb eylər, əcəb eylər. Buna zid gedmə məbadə, sənə Allah qəzəb eylər. Buyurub, bax belə ustadımız əvvəl, əməl etsin buna evladımız əvvəl, İçməyib kim bunu əcdadımız əvvəl. Getirək anı təməldən, laf əzəldən, Nuhu nəbilərdən, bu bəla gəldi bizə əcnəbilərdən. Bu pivə dromdur. Yapışıb xırtdəyimizdən, bu pivə dromdur, nə forumdur. Acı ötdür bu araqlar, şampan kanyaklar ki içir arva düşaqlar. Hər xanada meydir. Gecə gündüzlə yepeydi, necə şeydi, hami keydi. Yatır əzayı bedənlər, əyilir qonçə dəhənlər. Həyfi o nazəni tənlər, zay olur günü gündən. Kim açar baş bu düğündən? Odu bax indi bu gündən, olasız mətləbə hali, belə huşyar ədali, atasız cəngi cidali, tutasız ağlı kəmali. Ayıq olsun o beyinlər və zeyinlər ki, bizim qanunu dinlər. Əhsan belə rəhbər. Başa düşəylə bir şəkkər, xalqının huşyarlığın istər. İndi bildin mi nəhayət nə üçündür bu hekayət? Tərg eyləsən əlbət, canun da səlamət, əqlun da başında, pulun da cibində, ərkan ədəbində. Əşitsin qafil olanlar, gəlsin huşa onlar. Nə qədər var əzilənlər, oturanlar, tutulanlar, onları meyverdi qidadə, başa düş mətləbiyadə. Bəli, cinayətlərin 80%-i əl-haqqa patenti, həm alimenti, bənd oldu şərabə, iş düşdü əzabə, yazıldı bunlar sıdq ilə qanuni kitabə. Çünki buyurub hakimi danə, hər pirə cavanə, ey dürrü zamanə, meyikənlərdir verən əqli zabanə, balacan əsvi tərpət, meynədir iç çox ilə şəlbət, hələ həlbət, qoy ola canı və qüvvət. Budur söhbət, budur məqsəd, budur niyyət. Təcrübə oldu ibədəbətdə, hər yerdə abətdə, göründü sikanlar bu səbətdə, meyçir fəhlə püfətdə, müdür kabinətdə, çünki müfəttişləri dəmdir. Kertot çəkəni həm də mühəndisləri ləmdir. Bu noxusluqdur, verəndir. Odur ki, bədi təbiblər bu dərdə çarə biliblər. Çəkirik biz onu nəzmə. Nifrət sarxoşluğa bu arxa qalizmə, baistir rütübət rimatizmə. Bu moftdur, kokayındır, qabul etsən küvayındır. Həm nəşə və tiryək, nəslan daxı əl çək. Həb bilə darman qadağandır, əqilə beynə ziyandır, arif olana mətlə bəyandır. Olsa ayıq baş, olacaq xalqına sirdaş, meyçib gəl ola çaçbaş, niyə lazım vələ xaçxaş?
Herkent belalar azdı bu yerde, bu bizim Azerilerde. Bunların mədəni var əcnəbilərdə. O qədər ağdam içənlər, kişilər həm də zənənlər buna şahiddir görənlər. Naqusdu bulardan törənənlər, bugün evləndi səhər razvod edənlər. Arxaqoliklər qatı bilməz, qanacaq hürməti bilməz, işə gəldikdə də məhsuliyyəti bilməz, zəkasatdəldəki keyfiyyəti bilməz. Odur ki, indi nəzarət ələyir xalqa işarət. Məyə baxmın, bu fəlakətdir fəlakət. Mən yıxan xanəni gəllah yıxa bilməz, inanın Allaha vallah yıxa bilməz. Əsitsin o hərislər, nəzarət məyi pislər, ayıq olsun gəri yolqanda milislər. Çalışıb şey ilə xeyli, harda görsə bələ avvarət feyli, çeksin ona əncam ələsin vəhçini qoyram, bu təzə qanunu iqdam. Sağ ol, ay yalan. Sağ ol. Sağ ol, sağ ol. Sağ ol, sağ ol. Yotlumun nədən atıra alınma parası. Sən deyən zəhri sözü qanda qatıb bal elədim. Nahələ yoxdur cavab üçün dilimi lal elədim. Səbri vəznində çəkib batmanı misqal elədim. Özümün xar-ı zəlil mən səni xoşhal elədim. İndi dincəl, rahat ol, sakit otur. Xar oldum. Qəmi əşkində yanıb, gör nə bimiz qar oldum. Nə cavabın olacaq eyləsələr sorğusu var. Haq məgər bunca ədər mi səni iqbadı həlal? Nə günahım var idi dəhridə, ey mahi cəmal? Eylədi fikri xiyalım məni aləmdə pəmal. İndi dincəl, rahat ol. Sakit otur, xar oldum, qəmi əşkində yanıb, gör nə bimiz qar oldum. Şükrələ Tanrıva eygül ki, bu imkan oldu. O dua ki, diləmişdin, o da səhman oldu. Səri küyündə könül sək kimi dərban oldu. Sümiyi oldu, süyürmə ciyəri qan oldu. İndi dincəl, rahat ol, sakit otur, xar oldum.